Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Müğənni Nadir Qafarzadə dünyasını dəyişən bacısı Sərvinazla bağlı açıklama verib. Olay yazır ki, sənətçi bacısı rəhmətə gedəndən bir həftə sonra yeni klipini təqdim etməsindən söz açıb. Bu haqda Nadir MTV Magazinə müsahibəsində deyib. Mən bugün toya gedirəmsə işi gedirəm, toya yox. Bir var toya gedib yeyib içib rəqs edib əylənirsən, mən işimə gedirəm. Heç kim kiminsə evinin içinin dərdini bilmir. Mən kiməsə problem arzu etmirəm. Qınamaq çox pisdir. Heç kimi qınamayın. Mən müğənniyəm. Bugün nə isə paylaşıramsa, bu mənim işimdir. Qafarzadə xərçəkdən ölən bacısının vəfatını onun xilası adlandırıb. Təsəvvür et ki, sənin gözün görə-görə bacının dərisi çürüyür. Canlı-canlı insan sənin qarşında çürüyür. Əti qaralır, yaralar açılmağa başlayır. Qan açılanda onun zarıltısı, ağrısı. Qeyd edək ki, ifaçının bacısı ötən ilin oktyabrında həyatını itirib.